Yevləq şəhərində su və kanalizasiya xətlərinin yenilənməsi gündəmdə olan əsas məsələlərdən biridir. Riyasan artıq belə getsə, şəhərin su və kanalizasiya problemi köklü şəkildə öz həllini tapacaq. Belə ki, şəhərdə yerləşən 2 və 5 mərtəbəli binaların su və kanalizasiya xətlərinin dəyişdirilməsi məqsədi ilə işlərə başlanılıb. Artıq şəhərdəki 40-a yaxın binada xətlərin yenilənməsi prosesi başa çatıb. Hazırda Heydər Əliyev prospektində yerləşən 49 və 51 sayılı binalarda bu istiqamətdə aparılan işlər davam edir. Yevlax şəhər İdarəliyi prospektində yerləşən 49 və 51 sayılı binalarda su və çirkab su xətlərinin yenilənməsinə başlanılıb. Proqram Dünya Bankının vəsaiti hesabına Ərazilərin bərpa agentliyinin xətti ilə həyata keçirilir. Qeyd edək ki, sözü gedən binalarda su və kanalizasiya xətləri Sovet dövründən bu günədək dəyişilməyib. Çöl su xətləri diametri 63-75 millimetrlik bloklardan keçən xətlər 45-50 millimetrlik borular vasitəsilə çəkilir. Evlərə suyun paylanması üçün isə 25 millimetrlik borulardan istifadə olunur. Köhnə çirçəb su quyuları qazılır və onların yerində beton quyular quraşdırılır. Binalardan axan çirçəb suları daşıyan 100 millimetrlik borular həmin beton quyulara birləşdirilir. Ədər Əliyev prospektində, Nüsan prospektində, bir də Qambur Quliyev küçəsində olan köhnə binalarda İşləri yerinə yetirmişik. Hələ əlavə də işlərimiz gedir. İndi yenidən kanalizasiya sistemlərinin çəkilişi ilə məşğuluq. Gələcəkdə köhnə binaların hamısında su xətti və kanalizasiya xətləri dəyişdiriləcək. Qeyd edək ki, birinci mərhələdə 66 binanın su və çirkab su xətlərinin dəyişdirilməsi nəzərdə tutulub ki, artıq 40 binada bu işlər başa çatıb. Rəhman Əsadov, Xəyyam Rəsulov, Elmir Həsanov, LTV Yevlaq